daşınmaz əmlakın ipotekasının dövlət qeydiyyatının ləğvi necə aparılır? Daşınmaz əmlakın ipotekasının dövlət qeydiyyatının ləğvi üçün müraciət və sənədlərin qəbulu elektronlaşdırılmışdır. Bunun üçün müraciət edən şəxs e-əmlak qovas portalına daxil olaraq elektron xidmətlər bölməsindən daşınmaz əmlakın ipotekasının dövlət qeydiyyatının ləğvi üçün müraciət və sənədlərin qəbulunu seçərək açılan səhifədə tələb olunan məlumatları qeyd edir və lazımı sənədləri müraciətə əlavə edir. Ərizəçinin öz ərizəsinə əlavə etməli olduğu sənədlər 1. İpoteka saxlayanın ərizəsi və ya ipotekanın ləğvinə dair qanuni qüvvəyə minmiş məhkəmə qərarı 2. İpoteka saxlayan adına müraciət edən nümayəndənin şəxsiyyətini təsdiq edən sənəd və onun adına verilən etibarnamədir. Xidmətin həyata keçirilməsi üçün dövlət rüsumu və xidmət haqqı ödənilir. Ərizəçinin elektron müraciəti qeydiyyata alınır və bu barədə ona elektron təsdiq etmə bildirişi göndərilir. Ərizə icra olunduqdan sonra ipotekanın qeydiyyatının ləğvinə dair daşınmaz əmlakın dövlət kadastrı və reyestr publik hüquqi şəxsinin müvafiq ərazi idarəsi tərəfindən ipoteka saxlayana bildiriş ünvanlanır.